sezon modellərimiz və yaya uyğun havaların isti olmağına əlaqədar olaraq artıq tərlik modellərimiz də mağazamızdadır. İndi sizə mən bir-bir onlardan təqdim eləyəcəm dəyərli izləyicilərimiz. İlk növbədə belə zanuş material və ortopedik olan belə bir modelimizi təqdim etmək istəyirəm ki, ön hissəsini bu formada xanımlar tənzimləyə bilirsiniz və çox rahat bir modeldir. Qiyməti isə 33 manatdadır və rəng çeşidləri də mağazamızda mövcuddur əlbəttə ki. Çox sevdiyim modellərdən birini sizə indi təqdim edəcəm. Hansı ki üzəri belə gördüyünüz kimi qaşlarla bəzədilmiş kəmərlə işlənibdir. Qiyməti 29 manatdır və bu modelimizin qara rəngi də mövcuddur mağazamızda. Keçid edirəm digər bir versiyamıza. Qəhvəyi, bej, gümüşü və qara rəngi ilə olan belə bir modelimiz. Eyni ilə digərlərində olduğu kimi bu modelimiz də ön hissədən hər biri tənzimlənir və enlənib daha qısa da eləyə bilərsiniz. Hər biri mağazamızda satışdadır və ölçülər də mövcuddur. Bu arada modelin qiyməti 29 manatdadır. Keçid etmək istəyirəm belə bir modelimizə, hansı ki xanımlar tərəfindən çox sevilir. Həm rahatlığına görə, həm də fərqli dizaynına görə. Bu modelimizin də qiyməti 29 manatdır. Yan hissəsində mat belə dəmir işləməsi də mövcuddur. Zanuş materialdan olan və ortopedik olan belə bir modelimizi də təqdim etmək istəyirəm. Çox qəribə belə bir deməli dizaynı var və ön hissəsində dəri kəməri də mövcuddur. Keçid edirəm belə laklı sadə versiyada olan bir modelimizə. Çox xırda belə bir dabanı mövcuddur. Bu modelimiz də mağazamızda satışdadır. Qiyməti isə sadəcə 25 manatdır. Qara, bej və qırmızımtıl qəhvəyi rəngi ilə əldə eləyə bilərsiniz. Gündəlik üçün ideal seçimlərdən olan cins, daha sonra ağ, gümüşü, qara, qəhvəyi, narıncı, bej rəngli olan bir modelimizi təqdim edirəm də hal-hazırda sizə. Hər bir şeylə rahat kombin eləyə bilərsiniz. Qiymət isə çox uyğundur. 25 manatdadır. Ölçüləri də var. Daha sonra baza model olan digər versiyalarımızı təqdim etmək istəyirəm ki, həm cins, həm də dəri rəngləri ilə mağazadadır. Bu modellərimizin də qiyməti 25 manatdır. Ən sevdiyim rəng, əsl yazı yayı əks etdirən narıncı rəngi də bu modeldə var. Keçid edirəm digər modelimizə, hansı ki bu modelimizin üzəri belə incə qaşlarla bəzədilibdir. Gördüyünüz kimi qara, ağ və boz iki rəng tonunda əldə eləyə bilərsiniz. Və qaşlı sevən xanımlarımızı da unutmuruq heç vaxt. Qaşlı modellərimiz də mağazamızda mövcuddur və buna uyğun çanta modellərinə də rast gələ bilərsiniz mağazamızda dəstəkləşdirmək üçün. Ölçüləri də mağazada var. Boz, daha sonra bej, hansı ki bejin ön hissəsi gördüyünüz kimi həsir işləməlidir. Qara dəri və belə cins görünümlü versiyasını əldə eləyə bilərsiniz mağazamızdan. Qiyməti isə 29 manatdadır.